Azərbaycanda müəllimlərin bilik və bacarıqları diaqnostik qiymətləndiriləcək. Artıq bu imtahanın vaxtı bəlli olub. Şərtlər də məlumdur. Vüsalə xan Məhəmməd qızını eşidək. Təhsil Nazirliyi Azərbaycanın 12 rayon və şəhərində keçiriləcək müəllimlərin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsində hansı kateqoriyadan olan müəllimlərin cəlb olunacağını açıqlayıb. Nazirlikdən verilən məlumata görə növbəti diaqnostik qiymətləndirmədə Təhsil Nazirliyi sisteminə daxil olan ümumi təhsil müəssisələrində əsas iş yeri olaraq əmək müqaviləsi əsasında işləyən müəllimlər, müəllim defektoloqlar və gənclərin çağırışa dək hazırlıq rəhbərləri cəlb olunacaqlar. İmtahanların keçiriləcəyi vaxtlar da bəlli olub. İlk imtahan 28-30 noyabr tarixlərində Masallı Olimpiya İdman kompleksində Masallı və Cəlilabad rayonundan olan müəllimlər üçün keçiriləcək. Bundan sonra uyğun olaraq 4-7 dekabrda Sabirabad Olimpiya İdman kompleksində İmişli, Saatlı, Sabirabad, Şirvan, Hacı Qabıl müəllimləri, 10-12 dekabrda Xaçmaz Olimpiya İdman kompleksində Xaçmazdan olan müəllimlər, 16-20 dekabrda Sumqayıt Olimpiya İdman kompleksində Sumqayıt, Abşeron və Qubadlıdan olan müəllimlər və nəhayət 24-25 dekabr tarixlərində Gəncə Olimpiya İdman kompleksində Gəncədən olan müəllimlər üçün imtahanlar təşkil olunacaq. İmtahanlar zamanı iştirakçılara ixtisas üzrə ümumi təhsil proqramına uyğun 40, metodik və təlim strategiyaları üzrə ümumi olaraq 20 test tapşırığı verilir. Hər bir düzgün cavab 1 balla qiymətləndirilir. Namizədlərə test imtahanının yerinə yetirilməsi üçün 90 dəqiqə vaxt ayrılır. Diaqnostik qiymətləndirmədə iştirak edərək test tapşırıqlarının hər bir bölmə üzrə minimum 10%-nə düzgün cavab vermiş müəllimlər imtahandan müsbət nəticə əldə etmiş hesab olunur.